Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlə də çox ləzzətli bir yemək paylaşacağam. Bu da dəhşətdir də, yəni o qədər ləzzətlidir ki, çox bəyənəcəksiniz. İnşallah ki, videonu sona qədər izləyin və bu yeməyi mütləq və mütləq hazırlamağı da unutmayın. Keçə hazırlama qaydasına, yox, keçməmişdən qabaq qeyd edim ki, videonu bəyənəsəz like edərək kanalıma böyük dəstək olarsınız. Like ki pulla deyil. Video uzun olmasın deyərək hazırladığım hamısını əvvəlcədən hazırlamışam. Demək, uzun badımcanı doğramışam, qoymuşam kənara. Qraqda da soyuq su götürürəm, içərinə duz əlavə eləyirəm və doğradığım ə, badımcanları həmin o duzlu suyun içərinə əlavə edirəm. Əslində mən heç vaxt, yəni tumsuz badımcanda bunu eləmirəm. Amma görürsüz tumlu badımcan olanda qorxuram ki, zəhərlənmə olar, badımcan acılı olar. Ona görə də mütləq duzlu suda bir 10 dəqiqə saxlayıram. patlıcanlar suda qalsın, acılığını çıxartsın. Bu arada qeyd etdim ki, kotletləri əvvəlcədən hazırlayıb dondurucuya yığdığım üçün, yəni hazırlama formasını göstərmirəm. Tərkibində sadəcə ətdir yumurtadı bir ədəd, tuz, istiot və sarı kökdür. Və salam. Həm bir az da göyərti əlavə etmişəm, çox az göz miqdarda. Kotletləri əvvəlcədən dondurucuda qalıb çıxartmışam. Ümumiyyətlə səhifəmdə çoxdur kotlet reseptləri. İstəsəz linkini yerləşdirirəm videonun altından götürüb baxa bilərsiniz. Və hazır kotletləri qızardacam. Bunun üçün də tavaya kərə yağı əlavə eləyirəm və yağın əriməsini gözləyirəm. Yağ ərdikdən sonra mütləq yağ dağ olmalıdı. Əks halda ət öz suyunu buraxacaq və çox tatsız, belə deyim də büzüşmüş bir kotlet alınacaq. Amma yağ dağ olsa, yəni qap qaynar olsa, tavayla yağ bir yerdə də belə deyim. Onda kotletlər belə de, necə var, necə qoyumsuz elə də götürəcəksiz. Mə kotletlərim qızardı. Kotletlər qızardıqdan sonra çox böyük kotlet eləməyə ehtiyac yoxdur alaca olmalıdı ki badımcanın içərinə sarılsın. Və daha sonra elə kotletin yağında da badımcanları qızardım. Badımcanları sudan çıxartdım, sıxdım, qəşəngcənə sıxdım. Ondan sonra o tavaya bir az da toru yağ əlavə edirəm və badımcanları qızardıram. patlıcanları qızartdım, tavadan götürdüm. Elə həmin yağda da 2 ədəd ə, balaca orta boy pomidoru halqa halqa doğrayıb 1 2 3 dəqiqə yağda o izbu-iz qızartıram. Çox qızartıb suyunu, pomidorun suyunun çəkilməsini gözləməyin. Bax belə, bax bu vəziyyətdə oldu, tavadan götürürəm. Və gəldik əsas məsələyə. Daha sonra qızartdığınız badımcanları, əgər nazikdirsə, balaca dırsa, 22, böyükdürsə 11 içərinə qızartdığınız kotletlərdən yerləşdirirsiniz və gördüyünüz şəkildə bükürsüz. Bu qədər asan. Və daha sonra pomidorları da qabın içərinə əlavə edirəm bu soba qabıdır. Sobaya davamlıdır. Adi tavada da eləyə bilərsiniz və daha sonra Ə, sarma badımcanları da yerləşdirirəm pomidorun üzərinə və ən sonda ə, sarı bolqar bibərini rəng olaraq ha bu sızır rəngi üçündür. üzərinə yerləşdirirəm. Yaşıl olsa, yaşıl da vura bilərsiniz. Məndə yox idi, sarı var idi. Ondan istifadə etdim. Bu arada da sobanı 220 dərəcədə, alt üst rejimdə qızdırmışam və 15 dəqiqə ərzində 220 dərəcəli sobada alt üst rejimdə çox gözəl şəkildə qızaracaq. Gördüz ki, artıq bibəyin üstü qızarıb, badımcanın üstü qızarıb. Ondan sonra ə, sobadan çıxardırıq və üzərinə dəndədən keçirdiyim Holland pendirini əlavə edirəm. Bu arada qeyd etdim ki, bu mənim özümün evdə hazırladığım Holland pendiridir. Holland pendirinin reseptini də necə hazırlaram, video not bölümünə yerləşdirəcəm. Sizin üçün də gəl uyğun olarsa hazırlayarsınız. Və pendiri də bol-bol özüm eləmişəm axı evdə. Hə, ona görə bol-bol tökürəm qəşəng yeməyin üzərinə. Ondan sonra yenidən sobaya yerləşdirirəm 5 dəqiqə 220 dərəcədə pendir əriyir, ondan sonra dəhşətizim yeməyim hazır olmuş olur. Siz Allah bir bunun görünüşünə baxın, necə gözəldir, dadı dəhşətdir. Üstünə ə, sarımsaq doğradım. Badımcan sarımsaq bir-birinə çox gözəl yola gedir, yaraşır da. Yəni sarımsaq badımcana yaraşır. Düzün desəm mən ə, çox sevirəm sarımsağı, ümumiyyətlə yaşıl sarımsağı lap çox sevirəm yeməklərdə. Badımcan isə xüsusi bir dad qatır və budur mənim möhtəşəm yeməyim hazırdır. Çox ləzzətli bir yeməkdir mütləq hazırlayın. İnanın, o qədər doyumludur, o qədər ləzzətlidir, çox tatlıdır. Hələ-hələ o suyuna çörəyi batırıb yeyəndə o qədər ləzzət alacaqsınız ki, mütləq tövsiyə edirəm ki, bu möhtəşəm dadı, bu möhtəşəm ləzzəti siz də hazırlayasınız. Bu qədər göz haqqınıza halal edin. Allah hər kəsin səfrəsini bolruzə bərəkətli etsin. Bol rus bərəkətli etsin. Heç kim göz, heç kim qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olub əzlərinizlə bölüşməyi unutmayın. Sağ olun, salamatla qalın.